Mən də belə ucundan qulağından bəzi şeylər eşitmişəm, amma mən elə adamam ki, mən sözümə hörmət edən adamam. Ona görə dəqiq bilmədiyim şey haqqında danışmaq istəmirəm. Təbii ki, dünən bu xəbər hamımızı sarsıldı. Və meyxana aləminə bir meyxana aləmində baş verən bir əslində bir hadisədir. Bəli, bəli, bu bu dünən mən dostumun övladının toyunda idim, hayl edim, əhvalım qalxmadı. Bugün də bəlkə də biraz hiss olunur. Rəşad yaxşı sənətkardır. Rəşadla son vaxtlar daha yaxınlaşmışdı. Biz demək olar 10-15 gündən bir danışırdıq, yazışırdıq ki, görüşək, son söhbətimiz də olmuşdu. O ayın 12-si, 13-dən sonra biraz məndə boşluqdu görüşək. Qismət olmadı. Əvvəla qarşı tərəfin yaxınlarına səbir diləyirəm. Mən onu Ələkbərin büyüdüsü oğlu kimi bilirəm, amma məktubat yazıb qohumudur, dəqiq, yəni yanlışım ola bilər. Rəşadla bağlı valla belə keçmiş kimi danışmaq istəmirəm. Bəzən səhifələrdə elə yazırlar ki, elə qoyublar ki, sanki bitdi. Yox, mən elə gəl Rəşad hər zaman yaşayacaq, onun sənəti. İşin bir bəzi şeyləri biraz pozitiv də nəsə yanaşmaq olar. Allah rəhmət eləsin Məşədi babaya. Məşədi baba da zindan həyatı yaşayıb. Dünyasını dəyişəndən sonra Məşədi babadan bizə qalan onun əl yazmaları oldu. O zindanda olan vaxtı çoxlu əsərlər yazmışdı. Yəni, tayı bərabər olmayan. Mən düşünürəm, əvvəla ümid edirəm ki, Rəşadın günahsız olduğu üzə çıxar, tezliklə azadlığa çıxar. Əgər bu ümid, təbii ki, sonda ölür, bu ümid ölərsə, ümid edəcək ki, Rəşad orada da yazacaq, yaradacaq və söz qridarlarını söz baxımından az qoymayacaq və o bayrağı daim əlində saxlayacaq. İnşallah, mən sadəcə olaraq dünən bir şey də gördüm. Həqiqətən də bir, kim idi bilmirəm, yaxşı bir məqam vurğuladı ki, yəni bir insan dünyasını dəyişib, bir insanın ailəsi var, həyatı belə olub. Meyxana nümayəndəsi olsa da belə ən çox meyxanadan danışılır. İnsanların həyatı, ortada olan məqamlar heç dilə gətirilmir ki, insan həyatı var burada. Hər kim olur olsun, hər hansı sahən olur olsun və s. və ilaxı. Yəni bu haqda biz sənətkarları, sənət adamlarını qorumaq lazımdır. Yəni onları məhşət səviyyəsində indirmək lazımdır. Mütləq. Onların, nə bilim, o bu sözü niyə dedi, o belə niyə geyindi, bu niyə belə elədi. Yəni, məlum oldu. Çünki Rəşad elə bir adam idi ki, elə görəcəyi işlər qarşılaydı, onun xidmətlər qarşılaydı. Yəni, deyirəm, davam eləyəcək inşallah. İnşallah. Allah qapısını açsın. Amin. Və o beynindən çıxmaq lazımdır.